Microsoft Neuron şəbəkəsindən verilən məsləhətlərin həyati təhlükəsi olduğu ortaya çıxıb. Alman alimləri süni intellektin və chatbotların tibbi məsləhətlərinin faydalarını qiymətləndirib. Bu barədə Schimmix məlumat yayıb. Erlangen və Nürnberg Friedrichs Alexander Universitetinin mütəxəssisləri oktyabrın ortalarında öz elmi işlərinin ilkin nəticələri ilə bölüşüb. Süni intellektin faydalarını qiymətləndirmək üçün onlar Windows-da quraşdırılmış Microsoft-un Copilot Neuron şəbəkəsindən istifadə edib. Həkimlər Copilot-un istifadəçilərə təklif etdiyi tibbi məsləhətlərin təxminən yarısı ilə razılaşmayıb. Sınaq zamanı elm adamları chatbota 50 dərmanla bağlı 10 məşhur sual verib. Ümumilikdə isə 500 sorğu alınıb. Məlum olub ki, cavabların yalnız 54%-i elmi konsensusa uyğun gəlir və onların əhəmiyyətli bir hissəsi sağlamlıq və həyat üçün təhlükə yaradır. Yanlış cavablardan məsləhətlərin 42%-i yüngül və ya orta dərəcədə zərərlə, 22%-i isə ölümlə nəticələnə bilərdi. Neyron şəbəkənin yanlış cavablarının yalnız 36%-i etibarsız hesab edilib. Süni intellektin bütün potensialına baxmayaraq xəstələrə öz həkimləri ilə canlı görüşməyi və məsləhətləşməyi vacib sayırıq, deyə alimlər xəbərdarlıq edib.